O məhkəmə nazirə qəsəmin keçirilən şəhərində bütün polislər öz başını alıq edirlər. Cinayətkar bildiklərə halda kimdir? Tutmurlar. Necə gündə dindirməyə qrupu tam gətirmirlər. Gahat deyirlər, yası var, gahat deyirlər can verəni var, gahat deyirlər, nə bilim nəyi var, gahat deyirlər xəstədir. Mincə bəhanələr çıxardılar. Cənəd nazir. Vilayət məhlim. Bunun son ölüm olacaq. Ondan sonra tenceler bütün bir polisler. <laughs> ben artık canımdan bezdirip polisler <laughs> cinayetkar tutmak <hakikati> gayet istemirler. <laughs> o insandan onlar korkurlar. Çünkü ben onların iç yüzünü dindirme zamanı gördüm. <laughs> O insan alt başqacür hörmətlə yanaşırlar. Çünki imkanı var deyəstədi, polis rüşvətlə alır istədi, polisə rüşvət verir istədi işləri də görür. Ay insan bilirdi ki, bunun sonu belə gələcək. Mən belə dedim ki, mən şikayət eləyəcəm. Amma ona rəğmen, ona rəğmen o insan polise güvənib yandırdı. Bilirdi ki, polislər bu işi bağlayacaq. Mən bir dəfə polis şöbəsinin üzündən onda Hekimət müəllim rəhbər idi özümə kəsdirdim. İşi uzatlar, atlar, ətlər bu vaxta çatdırdılar. Məni canımla bezdirdilər. Mənim elimdə sübutlar var. Polislərin öz diliklərlə etiraf elədikləri ki, Fazil dilan oğludur. Mən onu lazım gələndə nazirliyə təslim edərəm. Edə Təklikliyi bu insan tutulsun.